Kardeşler, bu kimi şeyleri yazanlar, paylaşanlar ki, ne bileyim falan kese bidatçı demesin, sen de bidatçı de. Hansı ki o insanın, o bidatçı sayılan insanın üzerine her ittifak olmuyor. Bu insan bidatçıdır, bidatçıdır. Bazı alimler cerh edilir, bazı alimler teadil edilir. Yani bazıları tezkiye verir, bazıları bidatçı say. Bu alimlere, kardeşler, bu alimler bu arada kimese durup kimse onların müdafaa saklasa ona da bidatçı değil mi? Bu çorçorane teşvir edilenlerle onların arasında fark yoktu. Aydındı. Ve inşallah ki bu yakınlarda kısa kısa hamısına necə lazımdır özümüz məşğul olacaq Allah'ın izniyle. Ve bu işte adaletsiz davranlar hamısının cevabı veriləcək. Birinci mesele. İkinci mesele. O ki kaldı mesela bak burada indi müəllifin adı yazdı pek tanınmır. Bunlar kimdi? Yoxdurlar axı. Bunlar yoxdur ortalıqda. Bunlar tevhid dəvətində olmayıblar. Bunlar sünnə dəvətində olmayıblar. İndi çıxıblar. Bu kimi cürbəcür necə deyim, yəni intriqa salan, qardaşların arasını korlayan, dəvəti parçalayan, nəinki dəvəti və qarşı elm əhlin bir-birindən parçalayan bu cür fitnəli şeylərlə məşğuldurlar bu kimi insanlar. Bunlara məhəl qoymayın qardaşlar. Allah həmd olsun tələbələrimiz hamısı bir yerdədir yığışıb. İndi bir iki nəfər nə isə deyirsə o 3-4 və hələ xüsusda kimlər ki məsələn yoxdurlar ortalıqda, tohid yaylanda yox illər ortalıqda. İndi çıxıblar fitnə vaxtı baş qaldırırlar. Çünki belə adamlar tanınmaq üçün qardaşlar bu fürsəti gözləyirdilər. Bu adamlar tanınmaq üçün bu fürsəti gözləyirdilər. Gözləyirlər ki, bu fürsət gəlsin, onlar da başını qaldırıb tanınmağa başlasınlar. Necə deyərlər, atlar ölüb, itlər bayram eləyir. Aydındır və mötəbər insanlarca xilaf düşdü. Bunlar da özlərini yıxdılar kimlərə sətərək, gör ki, onların tərəfini saxlayırlar, sünnəyə ayaq verirlər. Bidətlə mübarizə olur. Əslində bunlar sünnənin dəvətinin qabağını alırlar. Sünnə dəvətinin qabağı. Belə şeylərə fikir verməyin. Özünüzlə məşğul olun. Özünüzlə məşğul əməllərinizi islah edin. Və mötəbər elm əhli arasında nə isə olursa da siz özünüzü yandırmayın. Onlar özləri bir-birin arasında məsələ islah olacaqdır. Və Şeyx Məşhur Hafizə Allah deyir ki, o zaman ki deyir, ixtilaflar deyir, ağıllarla olur. Bu alimlərin ixtilafıdır. Ağıllarla, fəhimlərlə olan ixtilaf. Deyir, qəlblərlə olan ixtilaf isə avamların ixtilafıdır. Yəni artıq qəlbə kinə çevrilir. Və o zaman ki deyir, ixtilaf deyir, qəlblərlə olur, bu deyir, o insanların avamlığa yaxın olmasına və elmdən uzaq olmasına dəlalət eləyir. Və həqiqətən də bu belədir, qardaşlar. Bu bizim aramızda kin-küdürət salmağa səbəb olmamalıdır. Bu bizə bir-birimizə bidətçi deməyə səbəb olmamalıdır. Allah həmd olsun ki, Azərbaycanda dəvəti aparan qardaşlar hamısının əsli bəllidir. Hamısı həmişə sünnə müdafiə edən olublar. Nə oldu indi orada burada kimsə getdi bir iki də ayın öyrəndi gəldi. İndi onlar belə qeyrətli çıxdı sünnə dəvətində, sünnə təsibini çəkməkdə. Allah həmd olsun, hər şey yaxşıdır, hər şey asandır, əlhəmdülillah. Sadəcə bu imtahanlar, fitnələr həmişə olub olacaq da boş verin geçsin. Və elmi, ben belə cavab verdim, ancaq Allah'ın elmi yolundan hamısı cavablandırılacaq bu kimi şeylər bu yaxınlarda, heç narahat olmuyor.